Başladık. 3-2-1. Salam sənə də. Hoş gördük. Salam, çox sağ olun. Necəsiz? İşləriniz necə gedir? Təşəkkür edirəm, minnətdaram sizə. Çox sağ olun, təşəkkür edirəm ki, bugün bizi öz dəstəxətinizə alırsınız. İstərdik bizə özünüz haqda qısa məlumat verin. Aha, təşəkkür edirəm. Demək, mən 1993-cü il 25 avqust Salyan rayonu Yenikən kəndində dünyaya gəlmişəm. Boyu bu Salyan rayonunda boya başa çatmışam. Hazırda uzun müddətdir ki, demək olar, bir 7-8 ildir ki, mətbuat sahəsində fəaliyyət göstəririk, həm televiziya sahəsində, həm sayt sahəsində belə işlərimiz davam edir. Həyat sizin üçün nədir sənim? Əmin müəllim, həyat bizim üçün, demək, həyat hər gün sürprizlərlə doludur. Bildiyimiz kimi həyatın iki yüzü var. Bir sərt, bir yumuşaq. Çalışmaq lazımdır ki, həyatın hər iki üzünə alışasan və o həyatın hər iki üzünə uyğun yaşamağı bacarasan. Biz də çalışırıq ki, həyatda hər insanın öz mövqeyi var, öz mövqeyimizi sərgiləyə bilək. Yəni, həyat bizim üçün yəni, sürprizlərlə doludur bir sözlə. Səmin müəllim, həyat sizi ağladanda siz nə etmişsiniz? Çox maraqlı sualdır. Həyat bizi ağladanda həməşə çalışmışıq ki, gülək. Çünki onun üçün gülmüşük ki, həyatda dostlar olduğu kimi düşmanlar da olur. Çalışmışıq ki, həyat bizi ağladanda gülək ki, düşmanlar gülməsin. Və bu prinsiplə yaşamaq bacarmışıq ki, bayaq da vurguladınız. Həyat həm ağır, keşməkeşli və ağır həyatın sonunda mən elə düşünürəm ki, yəqin ki, bir parlaq gələcək olar. Səmid bəy gələcəyə necə baxır? Gələcək insanın öz əlindədir. Gələcək insan üçün, necə deyim, insan öz gələcəyini qurmaqdan ötürü, öz, necə deyərlər, öz sahəsində çalışmaqdan ötürü daim çalışmalıdır və gələcəyi zamanın axarına da buraxmaq olmaz ki, zamanın axarına buraxasan. Həyatda çalışasan ki, düzgün, dürüst, hər hansı peşənin sahibisənsə, öz peşənə hörmət qoyasan, özünə hörmət qoyasan və əsas da odur ki, həyatda öz mövqeyini bilsən, öz yaşayış tərzini bilsən, düz olsan, həyat gələcək insan üçün gələcək çox parlaq ola bilər. Tanınmış jurnalist Səmid müəllimin uşaqlığı necə keçib? Bizim üçün çox maraqlıdır. Uşaqlığım, vallahi heç mən bu mövzuya dönmək istəməzdim. Çünki uşaqlığımız çox ağır keçib. Uşaqlığımız bizim yoxsulluq ərəfəsinə düşüb. Mən deyərdim ki, uşaqlıqda ən belə yadda qalan ki, o qara unu çəkdirib, arpanı, buğdanı çəkdirib, yediyimiz günlər yadıma düşüb. Heç uşaqlıq xatirələrimiz olmuyor. Uşaqlığımız ümumiyyətlə cəmalında deyərdim ki, uşaqlıq kimi keçməyib. Uşaqlıq kimi keçməyib, amma çox təəssüf. Bu dövrə təsadüf etsəydi, bəlkə də uşaqlığımız yaxşı keçərdi. Hər şeyə həsrət olmuşuq, hər şeyə baxmışıq, əldə edə bilməmişik. Çünki başqasının olub, mənim olmayıb. Uşaq ağlı ilə fikirləşsək, amma yenə də bu günümüzə şükür edirəm. Çünki həyatdır, həyatın yenə də vurğulayıram, iki yüzü var. Uşaqlığım belə keçib. Yenidən həyata gəlsəydiniz, nə edərdiniz? Yenidən həyata gəlsəydim, tamam başqa cür baxardım həyata. Tamam bəlkə də, necə deyim, başqa formada yaşamağı seçərdim.
başqa bəlkə də sahə ilə məşğul olardım. Amma öz sahəmdən çox razıyam. Çünki mənim ən sevdiyim peşədir. Çünki mənim, bildiyiniz kimi, əmim də 26 il mətbuat sahəsində çalışıb. O da öz dəsti xətti ilə yazıb yaradan jurnalistlərdən biri olub. Qızıl qələm layihəti olub və çox şeylər var ki, hələ onu sadalamaq istəmirəm. Yəni, bizim ailədə olub. Yəni, mən bu sahəni seçdim və yenidən həyata gəlsəydim, bəlkə başqa cür olardı. Sən, məlum, siz bu yaxınlarda həyatın ən ağır anını yaşamısınız. Yəni, sizə arxa dayaq olan atanızı yeni itirmişsiniz. Allah rəhmət eləsin. Ata sizin üçün nəyi? Ata ümumiyyətlə insanın arxa dayağıdır. Ata insanın övladının, ailəsinin sütunudur. Ümumiyyətlə Allah Taala heç bir ailəni atasız etməsin, anasız etməsin. Çox ağır dərddir. Çünki vaxtsız itirmək həyatın yanı bu üzündə həyat bizə göstərdi. Atam bir il olar ki, dünyasını dəyişdi qəflətən. Çox ağır oldu ailəmiz üçün, bizim üçün. Amma biz belə gözləmirdik. Səmir bəy, peşələrin içində ən şərəfli, ən ağır, ən məsuliyyətli peşə mətbuat peşəsidir. Bəli. İnformasiya vasitəsində çalışmaq. Siz bu sənətin davamlı olaraq hər hansı bir evladınızın istəyərsiniz ki, sizin sənətinizi davam edəsiniz? Vurğulayım ki, inanın ki, mən bu sahəyə gəlməkdən ötürü çox şeylərdən keçmişəm. Ağır günlərdən keçmişəm, necə deyim. Çünki tək başıma gəlmişəm bu sahəyə. Kimsə yəni mənə, necə deyim, arxa dayaq olsun, kimsə mənə, belə deyək, lor dildə daydaylıq etsin, yox. Yəni, bu sahəyə gələndə mən həm gənc idim, həm arxasız idim. Bu sahəyə gəldim, şükür bu günümüzə ki, nə bilim, onu tamaşaçılar bilə bilər ki, mən necə deyim, öz fəaliyyətim haqqında yaxşı da ola bilər, pis də ola bilər. Bəlkə də hə, bəlkə də hə istərdim, amma onu gələcək görsədər. Son bir sual da verəcəm, yəni, məlumdur, bütün mətbuatda siz kifayət qədər nüfuza sahibsiz. Yəni, təşəkkür edirəm. İnsanlar sizi çox sevir. Bu, həm Azərbaycanda, həm beynəlxalq ölkələrdə bu gündəmdə olan bir şeydir. Bu, nüfuzu qazanmağın yolları yəni, necə əldə edəmsiniz? Müddətdə bu cür sevilmək? Bəli. Bax, Emin bəy, onu qeyd edim ki, yəni bunu mənim bəlkə də danışmağıma ehtiyac ola bilməz, ehtiyac olmasın. Çünki məndən də peşəkar jurnalistlərimiz var, məndən də savad baxımından, işi baxımından. Bax, onu, mən onu, necə deyim, onu öz işinin, işinin gedişatı görsədir ki, insanlarla davranış, vətəndaş olsun, ümumiyyətlə dövlət məmuru olsun. Gərək dürüst olasan, bu sahə ilə bir sahə çalışırıq ki, dürüst olasan, şəffaf olasan, vətəndaşın yanında olasan, dövlətin yanında olasan, qarşılıqlı əməkdaşlıq edəsən hər kəslə. Və biz də bu sahədə 7 ilə yaxındır ki, rayonlarımızın çox bölgələrində reportajları hazırlamışıq. Əsas bizim iş sahəmiz xəbərlər departamentidir, xəbər sahəsi üzrədir. Bu sahə belədir ki, çalışasan, yenə də deyirəm, dürüst olasan, dövlətçi olasan, vətəndaş sevər olasan, vətəndaşın yanında olasan. Əsas burada məqsəd mətbuat sahəsinin vətəndaşın yanında olmaq lazımdır. Vətəndaşın sözün ictimaiyyətə, dövlət rəhbərlərinə, dövlət məmurlarına düzgün, qərəzsiz çatdıra biləsən. Emin bəy, mən bildirim ki, inanın ki,
Müharibənin ilk günündən sentyabrın 27-sində müharibə başlayanda həqiqətən də biz çox sevindik. Çünki cənab prezidentimiz, biz bu günü 30 il idi gözləyirdik. Ali başkomandamız cənab İlham Əliyevin irəli komandası ilə xalqımız, millətimiz, dövlətimiz, bütün Azərbaycan ordusu bir oldu, yumruq oldu. Və biz torpaqlarımızın haqq savaşına qatıldıq. Müharibə gedən ərəfəsi bildiyiniz kimi Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şəhidlərimiz gəlirdi, qazilərimiz olurdu. Biz şəhid təhvidlərində iştirak edirdik, xəstəxanalarda qazilərimizin qulluğunda dururduq, onu gözəl bilirsiniz. Onların qidalanmasında kömək edirdik. Bunları hamısı dövlətimizin sayəsində idi. Və biz qələbə çalanda bildik ki, şəhidlərimizin qanı yerdə qalmadı. Torpaqlarımızda böyük quruculuq, abadlıq işləri aparılır. Yaxın günlərdə məcburi köçkünlərimiz həmən öz dədə-baba yurdlarına dönəcəklər. Bu bizlər üçün, onlar üçün çox sevinclidir. Və bütün dünya bizim Azərbaycanın gücünü gördü ki, həqiqətən də Azərbaycan ordusu Azərbaycanın Ali Başkomandanı nəyə qadirdir? Çox sağ olun, minnətdaram Emin bəy. Təşəkkür edirəm. Bugün çox maraqlı söhbət oldu. Bizləri sevən tamaşaçılara ekran vasitəsilə öz salamlarımızı bildiririk. Allah bütün Azərbaycan xalqın və Azərbaycandan kənarda yaşayan Azərbaycan soydaşlarını qorusun. Allah ordumuzu, ölkəmizi hər zaman ucalardan uca etsin. Ölkə rəhbərimiz cənab İlham Əliyevin can sağlığı versin ki, hər zaman bizim başımıza belə sərkərdə dursun, dövlətimizin başı uca olsun. Minnətdaram sizə, təşəkkürümü bildirəm. Sağ olun. Sağ olun.